Salam, hər vaxtınız xeyir olsun. Bugün 5 aprel tarixində 11-ci sinifdən keçirilmiş güvən sınağının informatika fənnindən keçirilmiş sınağın izahına baxaq. 61-ci sualda deyilir. Def kx, y verilir, def mx verilir və k 5, 7 verilir. K burada olduğuna görə, deməli 5 burada x-i, 7 y-i əvəz edir. X-i tapsaq, x bərabərdir my, yəni m7 üstəgəl 4. M7-ni buradan tapaq. Çünki m buradadır. M7-ni buradan hesablasam, x bərabərdir 7 vur 2, yəni 14. Burada da geri qaytaranda 14-dən 5-i çıxır. M7-yə 9 cavabını qaytarır. Burada da yerinə qoysaq, 9 üstəgəl 4 bərabərdir 13 cavabı alınır. Daha sonra y-ə keçsək, y bərabərdir y plus 2 vur mx. Y neçədir? 7. 7 plus 2 vur m, x 5-dir. Amma burada axı x dəyişdi, artıq 13 oldu. Deməli, mən bura 13 yazmalıyam. M 13. 7 üstə gəlinsin. İndi bu aşağıda M13-i hesablayaq. Deməli, x-i tapanda 13 2-yə vurulur, 26. Və geri qaytaranda da 26-dan 5-ini çıxıram, 21. 7-nin üstünə də 21 gələndə olur 28. Səhv etmədimsə, yox. Burada M13 oldu 21. Deməli 2 vur 21 olur 7 üstə gəlinsin 42. Bu da oldu 49. Düzdürmü? Burada 2-yə vurmadım. 13, bu da 49. Burada da bunlar cəmlənir. 49-un üzərinə də 13 əlavə etsəm alınır 62 Y variantı. Sonra 62-ci sual. Deməli, ADSL bağlantı vasitəsilə 128 MB ölçülü faylın yarısını 16 megabit böl saniyə sürətlə, digər yarısını isə 32 megabit böl saniyə sürətlə ötürürlər. Deməli, 128 megabayt ölçülü bir fayldır. Bunun yarısı deyəndə 64 megabaytını nəzərdə tutur. Deməli, 64 megabaytını 16 megabit böl saniyə sürətlə ötürürlər. Digər yarısını, yəni digər 64 megabaytı da 32 megabit böl saniyə sürətlə ötürürlər. İndi buradan zamanı tapaq. Buradan zamanı tapsaq, T1 bərabərdir 64 megabayt bölünsün 16 megabit. Düzdürmü? Böl saniyə yazın. Burada megabaytı megabitə çevirəndə mega hissələri eynidir deyə baytı bitə çevirəndə 8-ə vururam. 64 vur 8 böl 16. Burada 64 ilə 16 ixtisar gedir, qalır 4. 4-ü də 8-ə vuranda olur 32 saniyə. Daha sonra buradan T2, yəni digər ne tapaq? 64 megabayt bölünsün 32 megabit böl saniyə. Yenə 64 megabaytı megabitə çevirəndə 64-ü 8-ə vururam. Bölünsün 32. 64 32-yə bölünəndə 2 dəfə, 2-ni də 8-ə vururam 16 saniyə. Deməli 16 saniyə burada, yarısı 16 saniyəyə, digər yarısı 32 saniyəyə. Ümumilikdə dediyinə görə də 32 ilə 16-nı cəmləyirəm və 48 cavabını alırım. 63-cü sual. Deməli, 63-cü sualda deyilir ki, qrafik faylının rəng çalarını 16 dəfə azaltdıqda həcmi 2 dəfə azaldı.
faylın kodlaşdırıldığı ilkin standartın rəng çalarını müəyyən edin. Deməli, rəng çalarımız birinci N1 olsun, daha sonra N2 olsun. N1, N2 daha doğrusu nədir? N1 bölünsün 16'dır. Yəni N1 bölünsün 2 üstü 4. Belə deyək. Burada da N1'imiz 2 üstü i'dir. Deməli N1'in yerinə mən burada 2 üstü i yazsam, 2 üstü i bölünsün 2 üstü 4. Bu da olur 2 üstü i minus 4. Yəni ki, əvvəl mənim rəng dərinliyim i idi. Daha sonra i minus 4 oldu. Hansı ki, biz bilirik ki, qızıl qayda kimi həcm rəng dərinliyindən asılı bir şeydir, rəng çalarından yox. Deməli, dərinliyimiz i olanda həcmimiz məsələn h idi. Dərinliyimiz i minus 4 olanda həcmimiz nədir? 2 dəfə azaldı. H bölünsün 2'dir. Bunu kəsir kimi yazın. H bölünsün 2'dir. Burada bunu tənasüb kimi vursaq, deməli h vurulsun i minus 4 bərabərdir i vurulsun h böl 2. H'ları buradan ixtisar edəsəm, olur nə? i'ni də bu tərəfə vursam 2i minus 8 bərabərdir i'yə. 2'ni bu tərəfə keçirdim. i də bərabər olur 8'ə. Deməli, i'miz ilk etapda 8 imiş. 2 üstü 8 də olur 256. Bizdən ilk dəfəsini soruşduğuna görə 256'nı götürdük. Əgər sonraki rəng çalarını desəydi, bu zaman 8'i burada yerinə qoyardıq. 16 olardı. Hansı ki, baxın, burada bir şey dedim. Deməli, 256'nı götürsək, i 256 olsa, daha doğrusu i yox, rəng çalar. N 256 olsa, deməli i 8'dir. N'i biz 16 dəfə azaltsaq, n olur 16. i də olur 4. Yəni baxın, elə bu 2 dəfə azaldı. Bu 2 dəfə azalmaq o deməkdir ki, həcm də 2 dəfə azalacaq. Yəni burada variantlara da baxıb təxmini tapmaq mümkündür. 64'də giriş qurulusu, yəni sıralamanı düzgün müəyyən etməyimiz istənir. Giriş qurulusu, çıxış qurulusu, daxili yaddaş qurulusu. Birinci giriş qurulusu istənir. Printer giriş qurulusu deyil. A variantı getdi. Scanner'də giriş qurulusu deyil. Monitorda giriş qurulusu deyil. Mikrofon və klaviatura giriş qurulularıdır. Sonra çıxış qurulularına baxıram. Səs ucaldan sıçan. Sıçan çıxış qurulusu deyil. Onda qalır avtomatik C variantı. Sıçan giriş qurulusudur. Daha sonra 65'də. Deməli, 65-ci sualda burada ilk öncə S1'dir. Burada neçə dənə element var sayaq. Len A'ya görə 1, 2, 3, 4, 6 dənə. 6. Deməli, i bərabərdir 0 götürdükdə 0'ın 2'yə bölünməsindən qalır. 0'dır mı? Hə, deyirik. S bərabərdir 1 plus 0, yəni 1. Sonra 0'ın 3'ə bölünməsindən qalır. 0'dır mı? Yox deyirik. Buna yox dediyimizə görə də bu else baxmalıyıq mütləq surətdə. S olur 1 plus 1, yəni 2. Və ən sonunda da S'in üzərinə yenə də 1 gəlirik. S olur 3. Sonra i'ni 1 götürəndə 1'in 2'yə bölünməsindən qalıq 0'dır mı? Deyirik, yox. Sonra 1'in 3'ə bölünməsindən qalıq 0'dır mı? Deyirik ki, yox. Yenə else baxırıq. Deməli, else-də də yenə 3'ün üstünə 1 gəlir. Ən son s'imiz 3 idi. Olur 4. Ən sonda 1 də 1 gəlir 5. Baxın, burada 1 gəlmək var. Bir də burada. Ona görə. Sonra i'ni götürürük 2.
2-nin 2-yə bölünməsindən qalıq 0-dırmı? Deyirik, hə. S olur S plus I. Yəni S 5 idi. 5 plus i'miz də 2-dir. Oldu 7. Sonra 2-nin 3-ə burada 2-dir, hə. 3-ə bölünməsindən qalıq 0-dırmı? Deyirik ki, yox. Yenə else düşürük. Burada S plus 1, 7-nin üstünə 1, 8, 1 də 8-in üstünə 1, 9. 2 dəfə 1. Bu 1 həmişə gəlinir. Nəyə hədisəydi, yoxdusaydı. S9. İ'nin 3 qiyməti. I 3 olduqda 3-ün 2-yə bölünməsindən qalıq 0-dırmı? Deyirəm, yox. 3-ün 3-ə bölünməsindən qalıq 0-dırmı? Deyirəm, hə. S olur S plus 2. S'im 9, bu 9 plus 2 oldu 11. Bu ifə hə dediyimə görə else artıq baxmıram. Və ən sondakı S eləyirəm. Yəni bunu 11 plus 1 olur 12. Daha sonra i'nin 4 qiymətində. i 5-ə qədər gələsi 6 olduğuna görə. i'nin 4 qiymətində 4-ün 2-yə bölünməsindən qalıq 0-dırmı? Deyirəm, hə. S olur S plus i. 12 plus i də 4. 16. Sonra 4-ün 3-ə bölünməsindən qalıq 0-dırmı? Deyirəm, yox. Yox dediyimə görə else baxıram. S olur 16 plus 1, 17. Bir də 1 gəldirəm, 18. 2 dəfə həm else görə üstünə 1 gəldirəm, həm də bu sərbəst toplamaya görə. Burada bir də sonuncu olaraq i'nin 5 qiymətinə baxırıq. 5-in 2-yə bölünməsindən qalıq 0-dırmı? Deyirəm, yox. 5-in 3-ə bölünməsindən qalıq 0-dırmı? Deyirəm, yox. Yenə else düşürəm. S olur 18 plus 1, 19. Burada mən nə yazmışım? 16 plus 1, hə 11 kimi görünür. S olur 19 plus 1, 20. Yəni sondakı sərbəstə görə. Burada 20 alındı. Hə, burada bilirsiniz niyə cavab alınmadı? Cavab əslində 21 olmalıdır. Ona görə ki, biz 0-ı hesablayanda, baxın, i bərabərdir 0 hesablayanda ən birincidə elə. 0-ın 2-yə bölünməsindən qalıq 0-dırmı? Hə dedik. S-in üstünə 0 gəldik. Yəni 1 plus 0, 1. Sonra 0-ın 3-ə bölünməsindən qalıq 0-dırmı? Buna yox dedik. Niyə? Buna hə deməliyik axı. 0-ı 3-ə böləndə qalıq 0-dır, yəni tam bölünür. Ona görə də burada artıq S-in üstünə 1-in üstünə 2 gəlməliyik, 3. 3-ün üzərinə 1, bir də 1. Yox, daha doğrusu burada bu ifə hə dediyimizə görə else baxmırıq. Ən sondakı sərbəstlik yerinə yetirdik və S-imiz burada 4 olur. Yəni S sanki, baxın, ən birinci i'nin 0 qiymətində. Burada 2 vahid artır, burada 1 vahid artmır. Yəni bizim aldığımız cavabdan 1 vahid çox cavab alınmalıdır. 21. Ya da bunun, baxın, belə bir yolda var, onu da deyim. Baxın, daha sadə və amma diqqət tələb edən bir yoldur. i'nin deməli 0, 1, 2, 3, 4, 5 bu qiymətləri var. Baxın, mən baxıram ki, bu birinci ifi hansı qiymətlər ödəyir? Baxıram, birinci ifi ödəyənlər nədir? 0-dır, 2-dir, 4-dür. Deməli, S burada 6 vahid artasıdır. Yəni S plus 6 formasında. i'nin bu qiymət, bu şərti hansılar ödəyir? Yenə 0, 3. Başqa ödəyən yoxdur. Deməli, S burada artasıdır. S plus, yəni 2 dəfə 2. 4 vahid. Düzdürmü? Burada da i'ləri topladım da. 2, 4, 0'ı topladım. 6. Else, indi else'a baxaq. Baxın, bu əsas iş else'dadır. Burada mən 0, 3'ü ifə verdiyimə görə, deməli else-də 1, 2, 4, 5. 1, 2, 4, 5. Yəni 0 ilə 3-dən başqa digər bütün hallara baxasıyam. S də burada artası da onda 4-dən olduğuna görə hərəsinə 1 vahid artanda S plus 4 vahid. Burada isə ən sonda 6 vahid artır.
6 vahid artır. Çünki ümumi 6 dənə i var. Yəni biz burada if-də, else-də, hə-də desək, yox da desək, bu həmişə toplanılır. İndi ümumi cəmliyək. Baxın 6 burada, 4 burada, 4 burada, 6 burada. S-in öz qiyməti də 1-dir. Burada verilir. 1, 6, 4, 4, 6 neçə olur? 1 ilə 6, 7, 7-nin üzərinə 4, 11, 11-in üzərinə 4, 15, 15-in üzərinə 6, 21. Yəni belə bir yol izləmək də olar. Daha sonra 66-cı suala baxaq. Deməli, A2 xanasında A1 vurulsun C1. Yəni 3 vurulsun 5. 15. Deməli, bura 15-dir. B2 xanasında B1 plus C1. Yəni 4 plus 5 vur 3 plus A1. Yəni 3. 9 vur 3, 27 plus 3, 30. C2 xanasında A1 vur B1. 3 vur 4. Üstə gəl. 2 vur C1 plus D1. C1 5'ti, D1 x'ti. Minus 6. Bu da olur 12 plus 10 plus 2x minus 6. Bu da olur. Deməli 12'nin üzərinə 10, 22. 22'dən 6. 16 plus 2x. D2 də bərabərdir. B1 vur D1. B1 4'tü, D1 x'ti. Plus A1 plus C1. 3 plus 5 vur B1. B1 də 4'tür. Deməli 4x plus 8 vur 4'də 32. İndi ümumiyyətlə burada biz faizlərə baxsaq 11%, 22%, 22%, 44%. Ədədlərimizə baxsaq 15, 30, 16 plus 2x, 4x plus 32. Deməli burada 2 dənəsi eyni olmalıdır. Yəqin ki 30 ilə bu 16 plus 2x eyni olar. Niyə? Çünki 4x plus 32 bunun 2 mislidir. 30 da 15'in 2 mislidir. Belə baxanda aydın görünür ki, bu 15 özü 11%-ə uyğundur. 30 22% uyğundur. Çünki axı 30 da 15-dən 2 dəfə çoxdur. 22 də 11-dən 2 dəfə çoxdur. Bu faizlər arasındakı münasibət demək olar ki, qiymətlərin özünə də hər zaman aid olur. Yəni sadəcə vurmaq və bölmək arasındakı münasibət, yəni. Məsələn, necə ki 11-i 2-yə vuranda 22 eləyir, 15-i 2-yə vuranda 30 eləyir bu formada. 16 plus 2x özü də 22%-ə uyğun olsa, 22-ni 2-yə vuranda 44% eləyir. 16 plus 2x-i də 2-yə vuranda 4x plus 32 eləyir. İndi buradan bir-birinə bərabər eləsək, bu 30 ilə 16 plus 2x 16-nı 30-un yanına keçirsək 14, x olur 7. Bizdən də D1 xanasındakı x-i soruşur, onu da tapdıq 7. Yəni B variantı. 67-yə baxaq. Deməli, 67-də CSG 1 böyükdür 75. CSG 1 böyükdür 75. Deməli, 3-cü yazım sətir və də 10-cu sətir. And not CSG 2 70 olanlar. 4 5 başqa yoxdur. 4 5 or CSG 3 70-dən kiçik olanlar. 3 7 3 7. İndi bunu həll edək. 10 dənə birdən 10-a qədər yazılar var. 4 5 or 3 7 nədir bu? 3 4 5 7. Düzdürmü? Bunun qabağında not var. Not olanda olur 1 2, yəni bu 3 4 5-dən digərləri yerdə qalanlar. 6 8 9 10. Burada da 3 10 var.
and 3, 10, and 1, 2, 6, 8, 9, 10. Bunun kəsişməsi deyil, onun özüdür. 10. Neçə yazı gizlənəcək? Deməli, bu 10 olan sətir, yazı, Fatimə. Bu görünür, gizlənən yerdə qalan 9 dənə olur. Cavab olur Y variantı. 68-də deyir ki, hansı həcmli faylların həcmləri diskdə tutduğu həcmdən fərqli olar? Deməli, baxın, 4 kilobaytı götürsək, 4 kilobayt 4-ə tam bölünür deyə, bunun diskdə tutduğu həcmdən faylın həcmi eyni olur. Yəni, biz burada 4-ə tam bölünməyən axtarırıq. 4 4-ə tam bölünür, 16 4-ə tam bölünür, 32 4-ə tam bölünür, 12 4-ə tam bölünür. Ancaq 28 nə də 14 4-ə tam bölünmür. Baxın, burada belə bir şey də var. Məsələn, 16 4-ə C variantında tam bölünür, amma 22 bölünmür. Biri bölünsə belə biz bu variantı götürmürük. Hər ikisinin bölünmədiyini axtarırıq. Fərqli deyəndə. Klasterin miqdarına bölünməyən cavab axtarırıq. Oldu D variantı. 69-a baxaq. Deməli, x-i 5, y-i 7 verir. Yazıb ki, əgər x kvadratı böyükdürsə, y vurulsun 3-dən. X kvadratı 25-dir. 25 böyükdürmü? Y 7 vur 3, 21-dən. Deyirəm, hə. X bərabər x plus 3. Yəni, x oldu 8. Print A. A-nı çap elədik. Sonra digər if. X vur 3. X-im artıq 8-dir. 8 vur 3, 24-dür. 24 böyükdürmü? Y vur 3-dən. Yəni, 7 vur 3, 21-dən. Yenə deyirəm, hə. Print B. B-ni çap elədik. İfə hə dediyimə görə elifə baxmıram. Eliflə elsə baxmıram. Cavabım olur elə A, B. Bu formada. A variantındakı kimi. Sonra 70 və 71. Yetmişinci sualda deyilir. İkilik say sistemində verilmiş 50 rəqəmli ədədi 16-lıq say sistemində ifadəsində neçə rəqəmli ədəd alınır? Bu tipli suallarda 50-ni 4-ə bölürük. Niyə? 16-lıq say sistemi deyəndə 2 üstü 4 nəzərdə tutulduğuna görə. 50-ni 4-ə böləndə düşür 12 tam neçəsə. Bu neçəsini də yuvarlaqlaşdırıb 13 götürürük. 71-də proqramın icrası zamanı klaviaturadan blok imtahanı daxil edildikdə nəticəni müəyyən edir. Deməli, burada blok imtahanı daxil edilir. Len A bunu sayır. Sayaq. Görək neçə simvol var. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13. 13 simvol var burada. Deməli, 13-ə qədər gələsin. Baxın, burada belə bir vəziyyət var. I nə götürür? 0-dan 12-yə qədər, yəni 13-ün üstünü götürmür. 12-yə qədər götürür. Burada əgər bu nömrələr, yəni i cütdürsə, blok imtahanı, yəni bunu böyük yazım, imtahanı. Baxın 0, 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12. Əgər bu i cütdürsə, nə edir? A, I, yəni ki, A sətrindəki simvolun özünü götürür. Əgər əksidirsə, yəni cütün əksindən təkdirsə, bu nömrənin özünü dırnaq sətr tipində götürür. Deməli, 0-dan götürsək, 0, 2-yə bölünməsindən qalıq 0-dır, deyirəm, hə. Nə edir bu? 0-cı, yəni B hərfini götürür. A, I, A0 yəni B. Sonra i-nin 1 qiymətində, bu i-nin 0 qiymətidir. I-nin 1 qiymətində 1-in 2-yə bölünməsindən qalıq 0-dır mı? Deyirəm, yox. O zaman else baxıram. Else-də nə edir? STR-i, yəni dırnaqda 1-i götürür. Deməli, bu belə olur. B1. 2-yə gələndə O-nun özünü götürür. Çünki 2 2-yə bölünür axı. 3 2-yə bölünmür. 3-ü götürür. 4 2-yə bölünür. Boşluğu götürür. 5 2-yə bölünmür.
5-in özünü götürür dırnaqda, sətr tipində. 6 2-yə bölünür, 6-nın elementi, yəni m-nı götürür. Bu formada 7-nin yenə bölünmədiyinə görə özünü götürür və s. B1O3. B1O3. Hələ ki, Y və D variantında var. Boşluq 5M7. Elə bu Y variantıdır. Davamını yaza da bilərik, yazmaya da bilərik. Yəni, burada deməli, i-lərdə, cüt olanlarda sətr tipində olan yazının öz simvolunu, tək nömrələrdə isə həmin nömrəni sətr tipinə çevirib götürmüş oldu bu tapışlıqda. Çox maraqlı tapışlıq idi bu arada bu. Daha sonra 72-yə baxaq. %72-də bizdən burada dövrlərin sayını istəyir. Deməli, biz burada bunu işarələsək, Y, F qoyaq burada. Deməli, birinci, ümumiyyətlə, dövr sayı tapanda mən deyərdim ki, bir dənə təpəni götürüb, onda olan bütün dövrləri tapaq. Məsələn, A, B, C, D. A, B, Y, A. C, D, A. A, B, dövr odur ki, nədir? Fırlanıb, qayıdıb özünə gəlsin də. A, Y, D, A. Məsələn, A, D, Y, A götürə bilmərik. Çünki A, Y, D, A da eyni yoldur. A, D, Y, A da eyni yoldur. Yəni, eyni yolu biz götürmürük. Sonra A, Y, B, C, D, A. Yəni, belə bir yol. Sonra A, B, D, A. Məncə A-dan bitdik. Bir də burada var. Baxın, belə bir şey. B, D, C, B, D, C, B. B, Y, A, D, C, B. Yəni, bu bayaqçının buna oxşayan versiyası bu yol. Baxın, belə. Qırmızı ilə göstərim. Belə bir yol. İndi sayaq. 1, 2, 3, 4, 5, 6, 7. Burada F təpəsindən hər hansı bir yol yoxdur. Yəni, çünki biz F-dən gəlib qayıtsaq, üst-üstə düşən xətlər olur. Elə cavab 7 götürərik. Sonra 73 və də 74. Deməli, 73-də düzgün IP ünvanı tapmağımızı istəyir. IP ünvanları bilirik ki, 4 hissədən ibarətdir və 0-dan 256-ya qədər, yəni 255 daxil olmaqla qiymətlər alır. Deməli, mən nöqtə ilə başlayanı heç qoya bilmərəm. Deməli, B birinci olmaz. Burada 26-dan sonra, məsələn, 6 ilə başlayanı qoysam, 26, 201 və bu 201-dən sonra 201 ən sonda olmalıdır. Niyə? Çünki 201-dən sonra heç bir şey gəlməz. Axı 201, məsələn, sonuna 3 qoysaq 256-dan böyük olur. 6 qoysaq 256-dan böyük olur. Ona görə B ən sonda olmalıdır. B ən sonda olanda burada 3 dənə variant var. Deməli, baxın, burada C-dən sonra A da gəlməz. Məsələn, C belədir də 3.19. A nədir? 21. Bu olur 1921. C-dən sonra A gəlsə. Ona görə B variantı da yanlışdır. Bunlar onsuz şey yox idi. Qaldıq A və D-nin arasında. A və D-ni də baxa bilərik. Məsələn, A variantına baxsaq. A 21, D 6.26, C 3.19, B'de 201.201. Baxın, burada 263 alındı. Deməli, A variantı da deyil. D variantına baxsaq, bu A idi. D variantına baxsaq, A nədir? 21, C 3.19, D 6.26, B'de 201. Baxın, burada 213, 19, daha doğrusu 19 yox. Biraz aralı yazmışım. 196, 26, 201. Burada hər biri 0-255 aralığını ödəyir. Həmin aralığı aşmır.
Ona görə də cavabımız olur D variantı. 74-cü sualda belə bir mətn fraqmenti verilir və istifadə olunan qısa yolları soruşur. Məsələn, qara bir yazı var, yəni Ctrl B. Altdan xətt var, Ctrl U və də maili yazı var, Ctrl I. Ctrl B, Ctrl U, Ctrl I. D variantında gördüm mən onu. Bəli. Məsələn, burada Ctrl R var. Bunlar sağ düzləndirmələrdir. Həmçinin C-də də var. Ctrl R hamısında var. Amma bizdə deyir ki, qısa fraqmentləri tapdıq. Bir də D variantıdır. Qalın yazmaq, maili yazmaq və altdan xətt ilə yazmaq. Daha sonra 75-76. Yetmiş beşdə deməli, deyilir ki, güvən ənd nəşriyyat sorğusu üzrə aparılan səhifələrin sayını tapın. Baxın, bu formada veriləndə biz ənd olan hissəni tapmaq üçün or olandan digər ikisinin, yəni güvən ilə nəşriyyatın cəmini çıxmalıyıq. Or 900, daha doğrusu tərsinə. Güvən ilə nəşriyyatdan or olanı çıxmalıyıq. Deməli, 400-dən 700, 1100, oru da çıxanda 900. Yəni, burada qalır 200. Əgər bunu unutsaq, o zaman baxın bu formada çəkməliyik. Deməli, güvən, nəşriyyat. Deməli, güvəndə 400-dür, nəşriyyatda 700. Deməli, baxın, burada, məsələn, ortada bilmirik də, bunun kəsişməsi fərz edək x-dir. Deməli, güvən olur 400 minus x, nəşriyyat olur 700 minus x. Orada ümumi, yəni 400 minus x, plus x, plus 700 minus x bərabərdir 900-ə. Burada bu x-lər gedir, burada x bərabər olur 200. Burada çıxma səbəbimiz odur ki, bayaqki yazdığımda da, burada da eyni şey oldu əslində. 400-dən 700, 1100 elədi. 900-dən 1100-ə çıxanda mənfi 200. Burada da mənfi x bərabərdir. Mənfi 200-ə, x də oldu 200-ə. Burada bunu eləmək səbəbimiz odur ki, burada güvənin 400-ün, nəşriyyatın 700-ün hər ikisinin içərisində bu kəsişmədəki x var. Ona görə o formada yazdıq. 76-da. Deyilir ki, sınaq.docx faylı güvən qovluğunun daxilində yaradılan qovluğun daxilindəki alt qovluğa yerləşdirildi. Yəni, güvənin daxilində bir dənə qovluq var, onun daxilində bir dənə də alt qovluq var. Faylın sonraki mümkün yolunu müəyyən edin. Baxın, yol deyəndə burada faylın özü olmamalıdır. Ya B, ya D. Güvənin də daxilində 2 dənə qovluq var. Çünki qovluğun daxilindəki alt qovluq dedikdə 2 qovluq nəzərdə tutulur. Güvəndən sonra da 2 qovluq olan elə B variantının özüdür. Sonra 77, 78. 79-u da götürə bilərik, sadə sualdır. Yetmiş yeddidə adi say sistemlərinə aid tənlikdir. Hər birinin üzərinə 0,1 yazmaqla tənlik formasında yazaq. 2x üstəgəl 6, 1x üstəgəl 4, x üstəgəl 6 bərabərdir 6x üstəgəl 0-a. 2x, x, x, 4x üstəgəl 16 bərabərdir 6x-ə. 4x-i bu tərəfə keçirsəm, olur 16 bərabərdir 2x, x bərabərdir 8. Elə Y variantı. 78-də. 78-də. Deməli, A verilir, B verilir. C nədir? C belədir də onda. 1, 2, 3, 4. 4, 3, 2, 1. A nöqtə remove 2. A-dan 2-ni silir. Del B1. B-nin birinci elementi. Yəni 3-ü silir. 0, 1, 2, 3 belə sayandı.
C-ni reverse edir, yəni tərsinə çevirir. C olur belə. Yenə buradan başlayır bu istiqamətdə düzürük. 1, 2, 3, 4. 4, 3, 2, 1. Əslində yeni şey oldu. Sonra C-ni sortlayır. Yəni C olur belə. 1, 1, 2, 2, 3, 3, 4, 4. Sonda deyir ki, C1, C1, 0, 1. C'nin birincisi elə 1'dir. Sonra A2, A2, 0, 1, 2. A'nın ikincisi 4'tür. B 0. B'nin sıfırıncısı da 4'tür. Bu da olur 9. Yəni B variantı. 79'da MS Word proqramı ilə hazırlanan faylın uzantısını müəyyən edin. Təbii ki, Docx Word faylının uzantısıdır. Yəni əzbər bir şey. Sonra 80'da deməli deyilir ki, verilənlər bazası cədvəlində CSG bir sahəsinə görə azalan sıra ilə çeşidləmə etsək, Turan neçənci sırada olacaq? Turan burada birinci sıradır. Azalan sıra. Deməli, birinci burada Nihat var. 95. Yəni 6-cı adam. Daha sonra 90 balla Fatimə. 10-cu adam. Daha sonra görək 85 varmı? 80 var. 3-cü adam. Sonra 75 9-cu adam. Daha sonra da Turan özü gəlir. Neçənci sırada olacaq? 1, 2, 3, 4, 5 yeri 5-ci sırada oldu. Başqa da yoxdur burada. O digərlərini yazmağa ehtiyac yoxdur. Bizdən Turanı soruşurdu. Sonra 81, 82, 83. Deməli, 81-də deyilir ki, hansı variantda şəbəkə topologiyaları verilmişdir? Şəbəkə topologiyaları təbii ki, ulduz, halqa, şin topologiyalarıdır. Bu ünvanın ikilik yazılışını müəyyən edin. Bu ünvanda IP ünvandır, təbii ki. Burada biz həm 155-i, həm 65-i, həm 113-ü, həm 207-ni ikilik say sisteminə çevirməliyik. Amma burada bir dənə asan bir yol var. Asan bir yol nədir? Baxın, 2-nin qüvvətlərini biz toplayanda həmişə cüt ədəd alırıq. Bir haldan başqa, yalnız 2 üstü 0-ı nə ilənsə toplayanda biz tək ədəd ala bilirik. Burada da baxıram ki, bu ədədlərin hamısı təkdir. Yəni bu o deməkdir ki, 2 üstü 0 var. 2 üstü 0 o deməkdir ki, yəni ki, ən sonda 1 var. Ən sonda 1 var. Ən sonda hamısında var. Çünki hamısı təkdir. Məsələn, burada ən sonda 1 yoxdur. Baxın, birincidə 0-dır. Sonra burada ən sonda, baxın, ən sonda 0-dır. D variantının ikincisində. Bunu da atdım. A variantında sonuncuda ən sonda 0-dır. Deməli, A getdi, B getdi, D getdi. Sonra C ilə Y-yə baxsam, Y də baxın, üçüncüdə ən sonda 0-dır. Amma halbuki hamısının ən sonu 1 olmalıdır, tək olduğuna görə. Elə qalır C variantı. Əgər bu çətindirsə, onu siz dənə-dənə bölərək də eləyə bilərsiniz. Amma fikir verdinizsə, çox vaxt itirən bir, daha doğrusu vaxt qazandıran bir sual oldu, vaxt itirən deyil. 83-də. 83 açıq tipli sualda deyəsən, variantları yoxdur. Aha, 5-in kvadratı vur 2 plus 16 böl 4, yəni bura 4-dür. 4-ün kvadratı. Belə yazaq da. 16 böl 4-ün kvadratı. 5-in kvadratı yox. Bir dəqiqə. Burada baxın, birinci qüvvət olur axı. Bu olur belə 16 böl 4-ün kvadratı 16. 5-in kvadratı 25. 25 olur 2, 50. 16 böl 16 da 1. Olur 51. Burada oldu 51. Sonra 84, 85-ci suallara baxaq.
84-cü sualda deyilir ki, y dəyişənin 15 qiyməti alması üçün x-in ilk qiymətini tapın. Deməli, baxın, bu suallarda nə edirik? Ən sonda 2 vur y plus 5 minus 2 15'dir. Bunu açsam 2y plus 10 minus x bərabərdir 15'ə. X nədir burada? Y plus x. X'in yerinə bunu yazır. 2y plus 10 minus y minus x olur da artıq buradakı mənfiyə görə bərabərdir 15. 2y-dən y çıxanda qalır y plus. Daha doğrusu onu bu tərəfə keçirək. Y minus x bərabərdir. Onu bu tərəfə keçirsək qalır 5. Y özü də budur. Y-in yerinə də onu yazıram. X minus 1 vur 3 minus bu 2 bərabərdir 5'ə. Vurub açsam 3x minus 3 minus x bərabərdir 5'ə. 3x-dən x-i çıxıram. 2x bərabərdir. 3'ü də 5'in yanına keçirəndə olur 8. X də oldu 4. Deməli 4. Bu 4'ü tapdıqdan sonra əgər cavabdan əmin olmaq istəyirsinizsə, 4'ü burada qoyub dənə-dənə eləyə bilərsiniz. X 4 olanda 4 minus 1 3, 3 vur 3 9. Deməli x 9 y 9 x 3 toplayanda 13. 2 vur 9 plus 5 14 28 minus x'imiz də neçə oldu? 13. Çıxanda da 15 özü qalır. Yəni yerinə qoyub yoxlamaqla da cavabın düz ya da səhv olduğunu anlamaq mümkündür. 85-ci suala baxaq. 85-ci sualda deyilir ki, C1 xanasına yazılmış bu düsturu C1 D4 diapazonuna köçürsək, D5 xanasına qiymətini müəyyən edin. Baxın, burada bir şey var. Bu A1 mütləq ünvan olduğuna görə dəyişmir. Baxın, burada sürüşəndə, baxın, belə olur. Bir dəqiqə yaxınlaşdıram, təmiz göstərim. Deməli, bu olur B2 plus dollar A, dollar 1. B3 plus dollar A, dollar 1. B4 plus dollar A, dollar 1. Belə-belə. Yəni ki, baxın, indi biz bunu hesablasaq, bu olur 3 plus 1, yəni 4. Bu olur 5 plus 1, yəni 6. Bu olur 2 plus 1, yəni 3. Bu da 6 plus 1, 7. Sonra D1'ə keçsək, 4 plus 1, 5, 6 plus 1. Artıq bu C'nin qiymətləri toplanır. 6 plus 1, 7. Bu A1 xanası dəyişmir. Mütləq ünvandır. 3 plus 1, bu 3 nə? 4, 7 plus 1, 8. Sam D1, D4. Yəni buranı toplamağımızı istəyir. 5, 7, 4, 8. O da olur 12, 12, 24. Bu sualın cevabı da oldu 24. Sonra baxaq 86-cı sualı. 86 və 87. Səksən altıncı sualda deyilir ki, algoritmin icrası zamanı klaviaturadan belə bir ədəd daxil edilmişdir. Nəticəni müəyyən edin. Deməli, yazaq. 9, 3, 6, 7, 2, 3, 4. Böyükdür 10'dan. Deyirəm, hə. K olur, n'in 10'a bölünməsindən qalıq. Yəni 3. N olur, tam isə 10'a böləndə 9, 3, 6, 7, 2. Burada K, yəni 3'ün 3'ə bölünməsindən qalıq 0'dırmı? Deyirəm, hə. S olur, S plus 1, yəni 1. Burada ümumiyyətlə, baxın, qalığın 3'ə bölünməsindən qalığı yoxlayır deyə. Daha doğrusu, qalığın, hə də, ədədin 10'a bölünməsindən alınan qalığın 3'ə bölünməsindən alınan qalığı yoxlayır. Ədədi 10'a böldükcə qalıqlar 3, 2, 7, 6, 3, 9 bu formada alınır. Sonra isə burada ədədi 10'a bölüb tam hissəsini götürməklə azaldır. Bu qalıqlardan 3'ə bölünənlər hansıdır? Baxın, budur. 6'dır, 3'dür və də 9'dur. Düzdürmü? Ancaq burada n böyükdür 10 şərti var. Yəni biz ən sonda 9 qalanda, burada n 9 qalanda 9 böyükdürmü 10 şərtini yoxladıqda bunu yox deyirik. Ona görə 9'un özü 3'ə bölünsə belə bu götürülmür. Ona görə burada 1, 2, 3 dənə
3-ə bölünən ədədin rəqəmlərin içərisindən 3 dənəsi götürülür. 9 isə ondan kiçik olduğuna görə, buradakı yəni şərt blokunu ödəmədiyinə görə götürülmür. Elə cavabımız 3. S də burada nə edir? S plus 1. Bunu sayır. Belə. 87-də baxaq görək nə deyilir. 87-də deyilir ki, uyğunlaşdırın. Birinci 25-dir. Yəni C variantı. İkinci kök altda 25-dir. Yəni D variantı. Üçüncü də deməli 36 böl 6, 6 vur 6, 36. Yəni A variantı. Deyirsiniz ki, müəllimə, burada niyə birincidə C oldu, B olmadı? Ümumiyyətlə, baxın, bu rasional yazılış bölmədə daha çox var. Burada baxın, məsələn, kök altıda bölmədir. Amma qüvvətə yüksəltmədə birbaşa tam ədəd yazılır. 1-ə C, 2-yə D, 3-ə isə A variantları uyğun gəlir. Baxın, burada 87-ci sualda bir şeyə diqqət çəkmək istəyirəm. Burada variantın biri düşməyib deyə diqqətimdən qaçdı. Deməli, burada ikinci hissədə buna kök altda 25 kimi baxmırıq. Çünki axı bu 2-də 1 mötərizədə deyil. Buna belə baxırıq. 25 vurulsun, yəni 25 üstü 1 böl 2 kimi. 25 üstü 1, 25 2-yə böləndə olur 12,5. 12,5 də burada başqa bir variantda olmalıdır. Yəni 2-yə 12,5 olmalıdır. Birinciyə C olmalıdır, yəni 25. Üçüncüyə də A olmalıdır, 36. 12,5 variantı amma burada qeyd olunmayıb. Yəqin ki, düşməyib. Çox güman ki. İndi 88-də baxaq. 88-ci sualda deyilir ki, klaviaturadan daxil edilən ədədin 3-ə bölünən rəqəmlərinin cəmini 4-ə bölünən rəqəmlərinin sayını tapan blok sxem qurun. Deməli, məsələn, fərz edək, bu ədəd 43.568-dir. Məlum məsələdir ki, burada məsələn 8 ilə 4 4-ə bölünən hissəni ödəyir. 3 ilə 6 isə 3-ə bölünən rəqəmlərin cəmi hissəsini ödəyir. Belə bir ədəd daxil edilsə, ədədlərin cəmi 3 ilə 6 9 olasıdır. Sayı isə 4-ə bölünənlərin sayı 2 dənə olasıdır. Bu zaman deməli, belə doğru dildə başa saldıqdan sonra indi bunun blok sxeminə quraq. İlk öncə başlanğıc blok qeyd olunur. Daha sonra bu ədədi n ilə işarə edək və n ədədini daxil edək. Sonra hesablamaq üçün, deməli, cəm üçün, məsələn, belə yaza bilərik. Cəm olsun 0, say da olsun 0 formada işarə edə bilərik və yaxud da hər hansı bir hərflə də bunu işarə edə bilərik. Sonra şərt qoyaq ki, bu n böyük sıfırdan böyük olan hal üçün olmalıdır bu proses. Çünki sıfırdan kiçik olsa yəni bu ödənməz axı. Hə, yoxsa həni digər qola qoyum. Hə, yox. Yox qolunda deməli çap eləməlidir nəyi? Say ilə cəmi nəticəsini. Hə qolunda isə deməli biz bir dənə bura dəyişən daxil edirik. Bu dəyişənimiz olsun məsələn A. A bərabərdir deməli n-i 10-a böləndə qalığı götürək. Çünki bu daxil edən ədədin rəqəmlərini biz necə ayırmalıyıq? 10-a böləndəki qalıqlarına. Sonra bir dənə də şərt qoyaq. Bu A-nın 3-ə bölünməsindən qalıq 0-dırmı? Deməli, hə ya da yox. Deməli, hə olsa əgər cəm hissədə cəmin üzərinə A-nı gəlirik. 3-ə bölünənlər çünki
cəmlənir. Ancaq yox hissəsində rəqəmlər deyəndə, yəni həm 3-ə, həm 4-ə bölünən rəqəm olmadığına görə biz yox hissəsində bir dənə də şərt bloku qoya bilərik 4-ü yoxlamaq üçün. A-nın 4-ə bölünməsindən qalıq 0-dırmı? Hə deyirəm, ya da yox deyirəm. Hə desəm, burada say hissəsində bir vahid artmalıdır. Yəni sayı baxanda bir artırıq. Yox dedikdə isə heç bir şey olmur. Və burada, indi bura sığma da, burada bir dənə də n bərabərdir, n bölünsün, tam hissə 10. Belə bir şey də olmalıdır ki, axı son rəqəm getdikcə azalmağa doğru getsin. Və ən sonda da burada dövr qayıdır gəlir bura. Yəni dövrü bir alqoritm olur bu. Blok sxemi olur daha doğrusu. Bunun blok sxemi oldu bu formada. Biraz səliqəsiz də olsa. Sonra 89-cu sualda deməli 89-cu sualda deyilir ki, klaviaturadan daxil edilmiş cümlədə hər sözün ilk simvolunu böyük hərflə dəyişən. Deməli, məsələn, yenə də nümunə göstərim. Salam, necəsiz? Məsələn, belə bir fərz edək cümlədir. Burada hər sözün ilk simvolu deyəndə, deməli, burada n hərfini böyük yazmalıdır, salamı böyük yazmalıdır. Bu qədər. İndi biz burada yazaq, daxil edilmiş cümlə dediyinə görə mən bunu input ilə daxil edirəm. Çünki sətr tipindədir. Daha sonra bu ifadəni, cümləni siyahıya çevirməliyəm. Deməli, məsələ ki, sətri siyahıya çevirən split funksiyasıdır. Burada bunu n-dən də əvəzləmək olar, başqa bir hərfdə yazmaq olar. Fərqi yoxdur, n yazım. Sonra həmin siyahıda elementlərin sayını tapmaq üçün for i in range len n. Daha sonra isə burada bir-bir elementlərə müraciət etməliyik və n-i bərabər olmalıdır. N-i böyük hərf, sadəcə birinci hərfi böyüdən bizim funksiyamız kapitaliz idi. Daha sonra isə həmin bu aldığımız yeni siyahın elementlərini siyahıya yenidən mənimsədək. Daha doğrusu birləşdirək. Bunları bir-biri ilə əlaqələndirək. Və sonda isə təbii ki, bunu edən join'dur. Printdə də sonda bunu çap edək. Belə, bu formada. 90-cı suala baxaq. Sonuncu sualda deyilir ki, elementləri klaviaturadan daxil edilmiş tam ədədlərdən ibarət n elementli siyahının palindrom elementlərin sayını çap edən proqramı qurun. Palindrom element nə deməkdir? Düzünə və tərsinə oxunluqda eyni olan ədədlər. Məsələn, 525. Məsələn, bu formada da oxusam, 525-dir. Ya da 121. Ya da 2332 və s. Bunların deyir sayını çap edən. İndi bizə lazımdır bir dənə boş siyahı. Biz onu siyahıya daxil etməliyik. Sonra mənə daxil edilmiş tam ədədlər n elementli. Bu n-in, yəni həmin siyahıda olan elementlərin sayı da mənə lazımdır. Bunu n ilə işarə edirəm. Daha sonra for dövrü vasitəsilə həmin n elementli siyahının bir-bir elementlərini daxil etmək üçün B dəyişənindən istifadə edirəm. Yəni, təsəvvür edin ki, məsələn, siyahı belədir, fərz edək. 525, 120, 636, 1221, 555, bir də 100, məsələn. Burada, baxın, 1, 2, 3, 4, 5, 6 dənə element var. Bu 6 bu n ifadə edir.
Bunlar isə B-lərdir. Hər dəfə B-ni daxil edirik bura. Detallı izah etmək üçün yazdım bunu da. B-ni burada daxil elədik. Sonra isə bu B qiymətlərini daxil etdikdən sonra bu B-ləri bir-bir A siyahısına mənimsədirəm. Məlum məsələdir ki, siyahıya element əlavə etmək append funksiyası ilə olur. A append, A nöqtə append B. Bunu bura əlavə etdim. Daha sonra bir dənə toplamaq üçün bir dəyişən əlavə edirəm. Məsələn, S olsun, K olsun, fərqi yoxdur. S dəyişəni bunu nə deyir? Sayını tapmaq üçün S-i əlavə etdim. Və indi A siyahısına müraciət edək. A siyahısının elementlərinə bir-bir müraciət edirik. Deməli, A siyahısının elementlərini ilk öncə sətir tipinə çeviririk. Daha sonra isə bir dənə şərt qoyuruq bura ki, həmin bu sətir tipində olan element deməli, özünün tərsinə bərabərdir. Bu yazılış tərsi yazılışıdır. Baxın, belə bir yazılış tərsini ifadə edir. Tərsinə bərabərdirmi? Bayaq dediyim kimi, yəni 121 bu formada da belə də oxunanda 121-dirmi? Bunu soruşur burada if-də. Əgər biz if-ə hə desək, S-də bunun sayını tapmaq üçün bir vahid artıraq. Və ən sonunda da print S. S-i çap edək. Proqramımız bu formada olmuş oldu ümumi olaraq. Əziz şagirdlər və bu videonu izləyən müəllimlər, abituriyentlər, izahımız yekunlaşdı. Ümid edirəm ki, bu izah sizlərdən ötürü faydalı oldu. Sağ olun, digər izahlarda görüşərik.